Bir gün onu bura getirdim ve dedim ki, Spielman aktarırsan, dikkatin monitorda olsun. Ve o monitora bakandan sonra burada çok hassas anlar yaşandı. Neler yaşandı? Ben istiyorum ki her birimiz monitora dikkatle bakaq ve öten haftaya qayıdaq. Bizim studiyamıza geldi. Dedi ki, 1957-ci ildə Şəmkirdə mənim qardaşım dünyaya göz açıb. Qardaşımın adı Eduard olub, Eduard Spielman. Atası ağababa kişi ölüm ayağında olan vaxt Təranə xanıma ilk dəfə qardaşı olduğunu deyir və onu axtarıb tapmasını xahiş edir. Necə təsəvvür edirsiniz indiki halını? Mən sizə onun indiki halını göstərəcəm. Elşənin şəklini təqdim edirik. Bütün bunlar təsir dairəsində ötən həftə baş tutdu. Və mən dedim ki, mənə 2-3 gün möhlət ver. Komandamız hər tərəfli axtarışdadır. Biz Elşənin izinə çıxacağıq. Düzdür, mən sənə Elşənin indiki vəziyyətini göstərəcəm deyəndə bu halı yaşayan, ürəyim dayanar deyən qadına indi bu şəkli necə göstərim bilmirəm, amma diqqət monitora mənim Təranə xanıma təqdim etmək istədiyim şəkil var. Bax, Təranə xanım, bax. Bəli, biz Təranə xanımın qardaşını Elşəni tapdıq və onunla bir görüntülü bağlantı həyata keçirdik. Bax, 40 ilin axtarışı heç 40 həftə çəkmədi təsir dairəsində. Biz o qardaşı tapdıq. Gözün aydın olsun deyirəm. Gözün aydın. Bütün vücudu titriyir. Bütün vücudu. Bütün vücudu. 40 ildir. 40 ildir. Bu qadın heç yorulmadı, heç usanmadı. Qardaşını axtardı. Və təsir dairəsi vasitəçiliyi ilə də Allahıma şükürlər olsun. Yenə deyirəm, 40 ilin axtarışı heç 40 həftə çəkmədi. Düzdür, deyim ki, çox rahat oldu, yox. Amma tapdıq. Mən bunun üçün xüsusi təşəkkürlər edəcəyim adamlar var. Amma qoy qısaca məlumat verim. Biraz, ay Allah, gözlərin içi qıpqırmızı, bütün vücud titriyir. Bax, bir qəşən xanımı var, adı Lyudmiladır. Balaları var. Özünün çox gözəl bir işi var. Biz sən haqqında ona məlumat vermişik, nömrələri verəcəyik. Siz bacı qardaş, mən ondan bir bol-bol bacı qardaş söhbət elədim. Sən də danışacaqsan və söz verirəm sənə, onu bura gətirəcəyik və studiyada sizin o böyük görüşmənizi də inşallah təşkil edəcəyik. Heç... Çox sağ olun, Allah sizdən razı olsun, sizdən, sizin komandadan.